Dövlət İmtihan Mərkəzi 20 və 21 may tarixlərində, 2-ci və 3-cü, 3 və 4 iyun tarixlərində isə 1-ci və 4-cü ixtisas qrupları üzrə ali məktəblərə qəbul imtihanları keçirib. 20 və 21 may tarixində keçirilən qəbul imtihanının nəticələri artıq ictimaiyyətə açıqlanıb. 21 may tarixli qəbul imtihanından yüksək nəticə göstərən şagirdlərdən biri də Sumqayıt şəhərindəki Təfəkkür Liseyinin məzunudur. Səlimə Elvin qızı Xankişili 3-cü ixtisas qrupu üzrə ali məktəblərə qəbul imtihanından 370 bal toplayıb. Qeyd edək ki, Səlimə 5 mart tarixli orta təhsil səviyyəsi üzrə buraxılış imtihanından 291 bal toplayaraq Abşeron Xızır Regional Tədris İdarəsi üzrə ən yüksək nəticəni əldə etmişdi. Beləliklə, onun ümumilikdə topladığı bal 661 baldır. Səlimə təəssüratlarını Azəudu Azla bölüşüb. O bildirib ki, gələcək hədəfim məhkəmə hakimi olmaqdır. İmtihanlarda yüksək nəticə əldə etdiyimə görə sevincliyəm. Lakin bu hələ son deyil. Qəbul imtihanlarının ikinci cəhdinə də var gücümlə hazırlaşıram. Məqsədim 680-690 bal toplamaqdır. Dövlət İdarəçiliyi Akademiyasında hüquq təhsili almaq, gələcəkdə məhkəmə hakimi olmaq, ədaləti qorumaq istəyirəm. Hakimlik mənə görə çox qürur verici və ali bir peşədir.